UEFA Şampiyonlar Ligası turnirinde değişiklikler ediləcək. Qurumun prezidenti Aleksandr Çeferinin verdiği məlumata əsasən, qitənin ən nüfuzlu klub turnirində yarım final və final oyunları yeni formatda keçiriləcək. Yeni qaydaya görə yarım final və final maçları əvəzinə dördlər finala təşkil olunacaq. Bu o deməkdir ki, artıq yarım final mərhələsində ev səfər qarşılaşmaları keçirilməyəcək. Çeferinin açıqlamasına görə bu qaydaları növbəti mövsümdən tətbiq etmək mümkünsüzdür. O qeyd edib ki, 2024-2025-ci illər mövsümündən etibarən formatda dəyişiklik edilə bilər. Qurum rəhbəri bu barədə komandaların prezidentləri ilə də əlaqə saxladığını bildirib. PSG-nin prezidenti Nasser Əl-Xilayfi də Çeferinlə həmfikirdir. Xatırladaq ki, Avropanın bir nömrəli klub turnirinin son qalibi Chelsea kollektividir. Əlavə edək ki, Çempionlar Ligasının bu ilki finalı Rusiyanın Sankt-Peterburq şəhərində baş tutacaq. Gazprom Arenada təşkil olunacaq həll edici oyun yarışın 67-ci mövsümünə təsadüf edir.